20 Yanvar faciəsinin 33-cü il dönümü ilə əlaqədar Prezident İlham Əliyev ve Birinci Xanım Mehriban Əliyeva Şəhidlər Xiyabanında ölkəmizin azadlığı uğrunda həlak olanların xatirəsini yad etdilər. 1990-cı ilin yanvarının 20-sində ölkəmizə qarşı ərazi iddiaları irəli sürülən Ermənistan təcavüzkarlığından və keçmiş SSR rəhbərliyinin onlara havadarlığından hiddətlənən, Bakın küçə və meydanlarına çıxaraq buna qəti etirazını bildirən xalq kütlələrinə qarşı Sovet ordusunun döyüş hissələrinin yeridilməsi Azərbaycanda misli görünməyən faciəyə gətirib çıxardı. Ölkəsinin ərazi bütövlüyü uğrunda mübarizəyə qalxan dinc əhaliyə divan tutulması, kütləvi terror nəticəsində yüzlərlə günahsız insanın qətlə yetirilməsi və yaralanması, totalitar Sovet rejiminin süqutu ərəfəsində onun cinayətkar mahiyyətini bütün dünyaya bir daha nümayiş etdirdi. Təəssüf ki, həm SSR, həm də o vaxtki Azərbaycan rəhbərliyi bu qanlı cinayətin bilavasitə təşkilatçıları və iştirakçıları olduqlarından nəinki onun açılması və cinayətkarların məsuliyyətə cəlb olunmasından ötürü tədbirlər görmədi. Əksinə, bu cinayəti ört bastır etmək üçün əllərindən gələni etdilər. 20 yanvar faciəsindən bir gün sonra xalqımızın ümummilli lideri Heydər Əliyev Azərbaycan Moskvadakı nümayəndəliyinə gedərək xalqımızın kədərini bölüşməsi və qanlı rejimin Azərbaycanda həyata keçirdiyi bu amansız aksiyanın ifşa etməsi o dövrdə xalqımıza bir dayaq, bir təsəlli oldu. Xalq o ağır günlərdə köməksiz olmadığını hiss etdi. Bir müddət sonra ümummilli lider Heydər Əliyevin təşəbbüsü və rəhbərliyi ilə Naxçıvan Muxtar Respublikasının Ali Soveti 1990-cı il noyabrın 21-də bu hadisəyə ilk dəfə siyasi hüquqi qiymət verdi. Ulu öndər Heydər Əliyevin ölkə rəhbərliyinə qayıdışından sonra 1994-cü ildə 20 yanvar hadisələri dövlət səviyyəsində siyasi hüquqi qiymətini aldı. Beləliklə, 20 yanvar Azərbaycan xalqının tarixinə fədakarlıq və qəhrəmanlıq zirvəsi kimi daxil oldu. Xalqımız 20-ci yüzyılın sonunda əvəz edilməz qurbanlar verdi. Amma əsrlərlə iftixar ediləcək, gurur duyulacaq, müstəsna iradə və cəsurluq, milli ruhun sarsılmazlığı ilə müşahid olan bu tarixi qazandı. İllər keçdi. 20 yanvarın qanlı gecəsində müstəqilliyə yol açanların davamçıları 30 il işğalda qalan torpaqlarımızı azad etməklə yeni reallıq yaratdı. Dəmir yumruq qalib gəldi. Qalib ölkənin vətəndaşı olmaq inanılmaz hissdir və 44 günlük müharibədə misilsiz igidlik nümunələr göstərən müzəffər ordumuz Ali Başkomandanın rəhbərliyi altında bütün xalqımıza bu hissi yaşatdı. İndi qalib insan obrazımız yaranıb və bu tarixi biz xalq olaraq yazmışıq və özünə inamın, öz gözündə yüksəlməyin təntənəsidir.